Keçid alaq digər qarşılaşmaya. Burada Bavariya, Borussia München, Gladbach qarşılaşması var ki, bu da çox maraqlı qarşılaşmadır. Amma düşünürəm ki, bunun da məzmunu heç də Atletico Madrid Barcelona oyununun məzmunundan fərqlənmir. Siz nə gözləyirsiniz? Məncə bu da elə Barcelona kimi olacağını hamısı fikirləşir. Onun belə olmuyordu. Yəni bu sənin fikrinlə mən necə razıyam? Borussia München Gladbach'ın Fenerbahçe üzerinde 3-0 qələbəsindən sonra amında məsələn belə his fikir yaranıb ki, Bavariyada da bu komanda. Yəni bunu qeyd alma nəzərdə saxlamaq lazımdır ki, Fenerbahçe artıq birinci yer tutmuşdu. İkinci yerlə çıxmışdı Borussia München Gladbach'ın qabağı. Burada bir amil də var ki, Bayern München ikinci yerdə olan rəqibini 14 xal geri qoydu. Bu o deməkdir ki, Bavariya bu oyunda yəni xal itirə bilər. Yəni mən bu oyunda Bavariyanın Borussia Mönchengladbach'ın asan qalib gələcəyini fikirləşmirəm. Barcelona Atletico Madrid oyunu kimi asan qələbə qazanacağını görmürəm. Aha. Sən nə gözləyirsən? Amma Bavariya çox qollu oyundu. Bavariya Mönchengladbach oyununa elvin belə deyək də bütün futbol azərkeşlərinin bildiyi faktları deyib yormaq istəmirəm onları. Artıq belə deyək, komandaların ilərisində göstərdiyi oyundan bunların hər ikisi göstərdiyi oyundan bilinir nəticə nə olacaq. Amma bir faktı belə deyək, nəticəni demək istəyirəm ki, Mönchengladbach məncə Bayerə mütləq qol vuracaq. Mütləq. Mütləq qol vuracaq Bayerə. Təxminim ilk hissə üçün bərabərlikdir. Düşünürəm ki, Mönchengladbach ola bilsin ki, Bavariyaya məğlub olsun, amma ilk hissədə dözəcəyini, ilk hissədə qapısını qoruyacağını düşünürəm. İlk hissə bərabərlikdir mənim təxminim.